Hal-hazırda kimlər var imtahanda yaxınlardan? Qızınız var, onu gözləyirsiniz. Uğurlar inşallah. Siz də? Həm yoldaşım imtahanda. Onu gözləyirsiniz. Uğurlar. Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Yaxınlarsınız ya, iş yoldaşları. Mən iş yoldaşım, iş yoldaşlarıma dəstək olmaya gəlmişim. Mən də yoldaşımla gəlmişim, dəstək olmaya. Mən də bacıma dəstək olmaya. Uğurlar inşallah, şad xəbərlərlə inşallah. Bu balaca kimi gözləyir? Anasını gözləyir. İmtahandan çıxacaq mama, düzdür? Dəstək olmaya gəlib. Bəli, bəli. Hələ atası da imtahan verəcək. Mən də imtahan verəcəm. Sizdə hansı fəndi? Dil ədəbiyyatı. Sizdə hansı vaxtdadır? Saat 2-də. 2-də. Uğurlar, elə sizə də uğurlar. Hə? Aycan. Anaya dəstək. Əla. Anı, anı.